Salam, vaxtınız xeyirli olsun. Günün aktual məsələlərinin müzakirə mərkəzi Ativa Aktualda xoş gördük sizi. Daha bir aktual mövzu müzakirəsi ilə qarşınızdayıq. Aparıcınız mənəm Aris Tarverdi. Prezident İlham Əliyevin 18 iyun tarixli sərəncamları ilə ümumilikdə ölkədə minimum əmək haqqının müxtəlif sahələrdə işləyən əmək haqlarının, insanların əmək haqlarının artırılması 1 milyon 350 minədək insanı əhatə edəcək. Bunlardan 1 milyonu dövlət, qalanları isə özəl sektorda işləyənlərin payına düşür. Bugün sərəncamların iqtisadi əhəmiyyəti hansı məsələlərdə özünü göstərir? Məhz bu mövzu ətrafında söhbət edəcəyik. Qonaqlarımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Ramil Hüseyin və İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramovdur. Xoş gəlmisiniz, hər birinizi salamlayırıq. Çox sağ olun. Ramil müəllim, Vüqar müəllim, sualım hər ikinizədir. Biz ötən verilişlərdə bu sərəncamların ümumilikdə sosial tərəflərini ətraflı müzakirə etmişik. Bəs iqtisadi baxımdan istəyirik ki, mahiyyətini izah edək. Azərbaycan iqtisadiyyatına nə verir? İqtisadi mənfəəti nədən ibarətdir? Ümumiyyətlə, birinci ilk olaraq onu qeyd edeyim ki, əslində çox xoşdur ki, bu il iki dəfədir. Yəni, bir dəfə yazda, fevral və mart ayında, indi bir də ki, 3 ay keçməyibdir. Yenidən biz müzakirə edirik ki, ölkədə əmək haqqlarının, pensiyaların artırılması ilə bağlı təşəbbüsləri və qeyd eləmək istəyirəm ki, çox mühüm qərarlardır. Hələ fevral ayında minimum əmək haqqının 40%-ə yaxın artırılması, yəni 130 manatdan 180 manata çatdırılması ilə bağlı müzakirələr apardıq və o zaman qeyd olunurdu ki, 600 min nəfəri əhatə edəcəkdir. Bu, bundan 450 min nəfəri dövlət sektorunda, 150 min nəfəri isə özəl sektorda çalışır və bu vətəndaşlar əmək haqqlarının artması ümumiyyətlə ölkə üzrə orta aylıq əmək haqqının da artmasına müsbət təsir edəcəkdir və fevral ayında verilən qərar mart ayında minimum aylıq əmək haqqının artırılması zamanı ilk hədəf ondan ibarətdir ki, minimum aylıq əmək haqqı yaşayış minimumuna bərabərləşdirsin, yəni 180 manata və hazırki mərhələdə isə artıq bildiyiniz kimi sentyabr ayının 1-dən minimum aylıq əmək haqqı yenidən 40% artırılır, 250 manat olur və bu zaman yaşayış minimumundan 40% daha çox olur. Yəni 250 manata çatdırmanın bu ikinci mərhələdir və bu artım da ümumiyyətlə ölkədə orta aylıq əmək haqqının da artmasına təsir göstərəcək və ilkin hesablamalara görə ölkə üzrə orta aylıq əmək haqqı 600 manatdan yüksək olacaqdır. Yəni bu artımlarından və bir nüansı da qeyd eləmək istəyirəm ki, minimum əmək haqqının növbəti artımın 950 min nəfər vətəndaşa şamil olunacaq ki, bunun 600 mini dövlət sektorunda işləyir, 350 min isə özəl sektorda işləyir. Və bu vətəndaşların ümumiyyətlə əmək haqqının artırılması o deməkdir ki, sadə izahını versək, Azərbaycan Respublikası sentyabrın 1-dən etibarən 250 manatdan aşağı əmək haqqı alan vətəndaş olmayacaq. Yəni bunu qanunvericilik tənzimləyir. Bu baxımdan çox müsbətdir. Digər bir cəhət ondan ibarətdir ki, ümumiyyətlə minimum əmək haqqının bu artımları qadın işçilərlə kişi işçilər arasında fərqi aradan qaldırır ki, Azərbaycandakı hesablamalara görə qadınlar əmək haqqı kişilərdən daha aşağıdır və bu artımla oradakı fərqi də yaxınlaşdırır qadın işçilərin. Digər bir tərəfdən büdcədən maliyyələşən təşkilatlarda orta aylıq əmək haqqının artımına töhfə verir ki, hətta ilkin hesablamalara görə bu 265 manatdan 367 manata qədər orta əmək haqqı artacaqdır. Çünki bildiyiniz ki, vahid tarif cədvəlinə uyğun olaraq verilən bu əmək haqqılar da 250-dən başlayır, yuxarıya doğru gedir. Yəni vətəndaşlar üçün daha anlaşılır olsun deyə qeyd etmək istəyirəm ki, yəni tək 180 manat alan yaxud 190 manat alan, 220 manat alanın əmək haqqısı artmayacaqdır. 300, 350, 400 manat alana da töhfə verəcəkdir. Eyni zamanda bunun orta aylıq əmək haqqına töhfə verməsi növbəti ildən pensiyaların da artımına töhfə verəcək. Çünki ölkə üzrə orta aylıq əmək haqqındakı artım müşahidə olunacaq. İqtisadiyyatın sektorları üzrə gəldikdə, indi Vüqar müəllim də qeyd eləyəcəkdir. Ümumiyyətlə, bildiyiniz kimi əmək haqqlarının artması və dövriyyə kifayət qədər pul vəsaiti çıxarılır və bu iqtisadiyyatın canlanmasına xidmət edəcəkdir bizim qənaətimizdən və ilkin olaraq bu qərarlar veriləndə mərhəli şəkildə minimum əmək haqqının, ümumiyyətlə əmək haqqlarının sosial paket tətbiq olunanda da ki, əsas hədəflərdən biri ondan ibarətdir ki, bu artım olsun və inflyasiya idarə edilən həddə saxlanılsın. Və yəni, mərhələli artımın səbəblərindən biri də inflyasiyanın idarə edilən həddə saxlanılması və birinci mərhələyə biz baxsaq, yəni ki, martın 1-dən artırılıb, artıq iyun ayıdır. Yəni, bu müddətə kimi dövriyə kifayət qədər əlavə pul vəsaiti daxil olubdur. İnflyasiya hiss olunub bu müddət ərzində.
may ayının açıqlanan rəqəmlərə görə inflyasiya 2.4% həddindədir. Yəni ciddi inflyasiya idarə edilən həddədir və bu müddətə bildiyiniz kimi problemli kreditlərlə bağlı 600 milyon manatlıq vəsait vətəndaşlara ödənilibdir. Minimum əmək artıqdır. Həmçinin şəhid ailələrinə ödənilən vəsaitlər var. Digər tələbələrin təqaüdlərinin artırılması və ümumiyyətlə bu paket demək olar ki, cəmiyyətdə hər kəsə əhatə edir. Onda bu artımların növbəti mərhələsi, yəni faktiki söhbət etdiyimiz mərhələsi. Biz bilirik ki, sentyabrdan etibarən sentyabrdan bir hissəsi inflyasiyanı gözləmək, ciddi inflyasiyadan söhbət gedə bilərmi sizcə? Ən çox verilən suallardan biri. Bəli, ən çox verilən suallardan biri budur. Ümumiyyətlə illərə baxdıqca bütün ölkələrdə inflyasiya olur, eyni zamanda Azərbaycanda da, amma biz baxanda 2016-cı ilə baxanda biz 12%-dən yüksək olub inflyasiya, 2017-ci ildə 12.9% idi. Amma ölkədə həyata keçirilən iqtisadi islahatlar, görülən tədbirlər növbəti illərdə inflyasiyanın tək rəqəmli olmasına və idarə edilən həddə saxlanmasına nail olunur və qeyd elədiyim kimi, paketin birinci hissəsinin həyata keçirildiyi müddətdə də, yəni manatın sabitliyi qorunubdur, eyni zamanda bizim hazırdakı rəqəmlərə baxdıqda da, da tədiyə balansımızda da müsbət göstəricilərimiz, yəni, eyni zamanda ticarət dövriyyəmizdə də müsbət saldoğumuz var və digər sahələrdəki inkişaflar da onu göstərir ki, hər hansı bir təşvid edici vəziyyət yoxdur və şübhəsiz ki, bu qərar veriləndə onsuz da ki, nəzərə alınır ki, belə hadisə yoxdur. Düzdür, indi bizdən asılı olan və yaxud asılı olmayan səbəblər var. Azərbaycanla kənar ölkələrdə, məsələn, indi qonşu İranda bir müharibənin dünya iqtisadiyyatına təsirləri də ciddi ola bilər. Ondan bizə də məyən. Amma ki, real hazırda hesablanıb, atılan addımlar onu göstərir ki, idarə edilən həddi inflyasiyada saxlanacaqdır və əhalinin gəlirlərinin artım sürəti inflyasiyadan daha yüksək olacaq. Bu da hədəflərdən biridir. Bəli, mənim sizin fikirlərinizi öyrənək. Hər bir vətəndaş isə iraisidir. Və nəticə itibarilən əgər vətəndaşımızın gəlirlərində artımlar varsa, deməli vətəndaşımız daha çox istehlak edəcək, daha çox xərcləyəcək. Bu da təbii ki, praktik olaraq əmək haqqının həm də dolayı olaraq sərmayə, investisiya olması anlamına gəlir. Çünki vətəndaş xərclədikcə və xüsusən də yerli məhsulları tələb artdıqca yerli istehsalı stimullaşdırır və yerli istehsalı məşğul olan şirkətlər daha çox məhsul istehsal etməkdə maraqlıdır. O baxımdan bir mənalı şəkildə iqtisadi təsirləri var və xüsusən də fərqli sektorlarda istehsal həcminin artırılması üçün bir zəmin yaradır. Çünki bu gün əslində dövlət büdcəsindən əmək haqqı ayırmalarını həm də bir növ iqtisadiyyatın canlanması faktoru və ya aləti kimi baxılır. Çünki nəticə itibarilə əgər daha çox vəsait əmək haqqının ödənilməsi üçün ayrılırsa və qeyd etdiyimiz kimi bu artıq real sektora daha çox vəsaitin daxil olması anlamına gəlir. İstehlak bazarının təsirləri təbii ki, tamamilə doğru qeyd edirsiniz ki, bugün ən çox verilən suallardan biridir. Sözsüz, istehlak bazarının daha çox vəsait daxil olur. Çünki əgər büdcədən vəsait ayrılıbsa və nəticə itibarilə vəsait istehlak bazarına daxil olur. Amma burada bizim qiymətləndirməyimiz ondan ibarətdir ki, təbii ki, sosial paketin istehlak bazarına daxil olan vəsaitin həcminə və ya xərcləməyə təsir var. Çünki vətəndaşlarımızın gəliri artdıqca daha çox xərcləyirlər və nəticə itibarilə daha çox məhsulları tələb yaradır. O baxımdan istehlak bazarının tələb artacaq. Çünki yenə də qeyd etdiyimiz kimi gəlirlərin artması ilə tələbin artması arasında bir düz bir asılılıq var. Amma istehlak bazarının qiymətlər ciddi və ya son sosial artım bazarda ciddi təzyiq yaratmayacaq. Yəni bazarda bir ciddi qiymət artımlarının olacağını proqnozlaşdırır. Yəni istehlak səbətinə daxil olan məhsulların qiymətində artım gözlənilir. Yəni artım demək doğru olmaz, ciddi artım gözlənilir. Ciddi artım yəni tənzimlənən qiymət artımı bütün hallarda istehlak artırsa bu və ya digər formada qiymətlərə təsir göstərir, çünki tələb artır. O baxımdan sözsüz müəyyən qiymət artımları ola bilər, yəni müəyyən psixoloji və hətta iqtisadi faktorlar var burada. Süni qiymət artımları da istisna deyil, çünki əvvəlki illərdə biz bəzi sahibkarlar tərəfindən süni olaraq qiymət artımlarının getməsini də müşahidə etmişik. Amma ciddi qiymət artımları üçün nə üçün real əsas yoxdur? Bir, əvvəla nəzərə almaq lazımdır ki, son sosial paket daha çox sosial təminata ehtiyacı olan vətəndaşlarımızın gəlirini artıracaq. Yəni minimum əmək haqqı 2019-cu ildə 130 manatdan 250 manat qədər artırılıb. Və deməli bazara çıxarılacaq vəsait məhz o həm minimum əmək haqqı, həm minimum pensiya alan vətəndaşlarımız hansı ki, sosial təminata daha ciddi ehtiyacları var, həmin vətəndaşlarımız tərəfindən daha çox çıxarılacaq. Və həmin vətəndaşlarımızın istehlak etdiyi məhsulların böyük bir qismi yerli məhsullardır. Və onların istehlak etdiyi məhsullar yerli
ərzaq məhsulları da əsasən və ya digər məhsullar yerli məhsullardır və yerli məhsullara tələb yaranacaq. Məsələn, burada idxal olunan məhsullara tələbin ciddi artmaması çox müsbət faktorlardan biridir və xüsusən inflyasiyanın tənzimlənməsi baxımından vacib məqamlardan biridir. Çünki yerli məhsula tələb artması yerli istehsal hesabına onun ödənilməsi mümkündür. Yəni tələb artırsa, sahibkar daha çox məhsul istehsal edib, qiymət artımına getmədən və ya ciddi qiymət artımına getmədən həmin tələbi ödəmə imkanlarına malik olur. O baxımdan istehlak və tələb daha çox yerli məhsullar üzərində qurulduğuna görə bu nəticə itibarilə bazara ciddi təzyiq yaratmayacaq. Digər məqam təbii ki paketlərin mərhələli şəkildə təqdim olunması. Paketlərin mərhələli şəkildə təqdim olunması istehlak bazarına daxil olan vəsaitin mərhələli şəkildə daxil olması anlamına gəlir. Yəni nəzərə alsaq ki, bəzən sual yaranır ki, nə üçün 180 manat artırıldı minimum əmək haqqı, daha sonra 250 manat. Nəyə görə birdən-bir artırılmadı? Əslində, yəni nəzərə alsaq 2019-cu ildə minimum əmək haqqı təxminən 2 dəfəyə yaxın artır. Və nəticə itibarilə burada bir növ Ramil müəllim də qeyd etdi, sosial paket hazırlanan və qiymətləndirilən zaman təbii ki, onun istehlak bazarının təsirləri ayrıca dəyərləndirilir, qiymətləndirilir. Və əslində mərhələli paketin təqdim olunması da birbaşa onunla bağlı idi ki, məhz istehlak bazarının təsirləri minimumlaşdırmaq mümkün olsun. Və nəticə itibarilə sosial paketin təqdim olunması istehlak bazarında ciddi qiymət artımlarını gətirib çıxarmasın. O baxımdan eyni zamanda nəzərə alsaq ki, həm Maliyyə Nazirliyi, həm Mərkəzi Bankın, həm digər qurumların xüsusən də bazara daha çox vəsait daxil olacaq halda bazarda olan vəsaitin və ya pul kütləsinin tənzimlənməsi ilə bağlı alətləri var. Maliyyə Nazirliyi sekvensiyer tədbiq edərək digər xərcləri, yəni sosial olmayan digər xərcləri optimallaşdıra bilər və ya Mərkəzi Bank tərəfindən belə bir alətlər var. Və nəticə itibarilə əgər xüsusi bir təsir müşahidə olunduğu halda da dövlət qurumları tərəfindən və bu təsirlərin minimumlaşdırılması mümkündür. O baxımdan təbii ki, bizim hədəf, yəni əslində hökumətin hədəfi Azərbaycan 2019-cu üçün bir rəqəmli inflyasiya və qeyd olunduğu kimi 2,4% inflyasiya rəsmi statistikada qeyd alınıb. Bu müəyyən qədər arta bilər, 4-5% ola bilər, 6% ola bilər, amma bu narahatçılıq yaratmamalıdır və bir mənalı şəkildə, yəni bir rəqəmli inflyasiya hər hansı bir narahatçılıq doğurmur. Adın təbii ki, rəqəm 2 rəqəmli olduğu halda, inflyasiya 2 rəqəmli olduğu halda təhlükə yaradır və bizim də müstəqil olaraq qiymətləndirməmiz ondan ibarətdir ki, hazırda Azərbaycanda 2 rəqəmli inflyasiya üçün hər hansı bir əsas yoxdur. Ramil müəllim, ölkə başçısının sosial sahədəki atdığı addımlar, imzaladığı sərəncamlar özəl sektorun inkişafına nə dərəcədə təsir göstərir? Şübhəsiz ki, elə əslində Vüqar müəllim də izah elədi ki, bu vəsaitlərin bir hissəsi yerli məhsullara yönələcək, əsas hissəsi və bu da əslində yerli istehsalı stimullaşdıracaq. Ümumiyyətlə, ilin əvvəlindən baxanda rəqəmlərə də, statistik rəqəmlərə də ölkəmizdə ümumi daxili məhsul 2,2% artım var, amma qeyri-neft sektoru üzrə artım daha yaxşı göstəricilərindəndir. Qeyri-neft sənayesində bu 15%-dir və yaxud da ki, ümumiyyətlə qeyri-neft sektoru 2,4%-dir. Kənd təsərrüfatında bitkisizlik sektoruna baxanda 25%-lik bir artım var. Azərbaycan üçün çox yaxşı göstəricidən biridir ki, bu sahədə ciddi artım olur. Yəni bu vəsaitlər, vətəndaşlara verilən vəsaitlər, onların gəlirlərinin artması, yerli istehsala, yerli mallara yönəlməsi özəl sektorun inkişafına töhfə verəcəkdir. Ölkədəki islahatların da elə əsas hədəflərindən biri ondan ibarətdir ki, yerli istehsalın artması, bu istiqamətdə təşviq olunması və hesablamalar da onu göstərir ki, qarşıya qoyulan məqsədlərə nail olunur. Bir nüansda qeyd edeyim ki, vergi və gömrük sahəsində həyata keçirilən islahatlar da, şəffaflaşdırma siyasəti də sahibkarların ümumiyyətlə bu sahədən zərər çəkməməsi, daha çox gəlir əldə etməsinə hesablanıbdır və bildiyiniz kimi ilkin nəticələr də çox yaxşıdır. Düzdür, minimum əmək haqqı qalxanda bildirilir ki, vəyönlə işləyən sahibkarların da ödəniş məsələləri var, digər sahibkarların da, yəni sosial ödənişlərlə bağlı. Amma bunlar da tam nəzərə alınıb. Bildiyiniz kimi qeyri-neft sektorunu da vergi ilə bağlı ilin əvvəlində çox ciddi islahatlar həyata keçirildi ki, vergi yükü azaldılsın. Eyni zamanda onları dövlət məmurlarının münasibətlərindəki yəni bu proses məntiqi ardıcıllıqla davam eləyir və göstərilən nəticələrdə əslində elə mənbələrdən biri bu artımında vergi və gömrük yığımlarındandır ki, ilkin məlumatlara görə vergidə proqnozlaşdırılan 240 milyon manat artıq vəsait daxil olubdur. Gömrükdə bu 140 milyon manatdır. Və bunun özü də onu göstərir ki, eyni zamanda
dövlət qurumlarının sahibkarlarla qurduğu münasibətin də daha inkişaf etməsi, təkmilləşdirilməsi bu sektorun inkişafına töhfə verir. Vüqar müəllim, biz bilirik ki, özəl sektorda bəzi sahibkarlar vergi ödənişlərinə yaymaq üçün rəsmi müqavilədə məbləği minimum əmək haqqı səviyyəsində göstərilir. Bu faktdır. Artımdan sonra rəsmiləşən əmək haqqının məbləği də artacaq. Bunun işçilər üçün, yəni özəl sektorda çalışan işçilər üçün nə kimi faydası, nə kimi əhəmiyyəti olacaq? Təbii, əvvəl özəl sektor üçün qeyd olunduğu kimi əhəmiyyəti ondan ibarət ki, özəl sektorda tələb artıracaq və nəticə etibarında özəl sektorda daha çox istehsal üçün iqtisadi baza və ya stimul formalaşdıracaq. Və siz qeyd etdiyiniz məqam çox vacib məqamdır, çünki nəticə etibarıyla xüsusən də qeyri-rəsmi məşğulluq bir mənalı şəkildə vətəndaşlarımızın və xüsusən də pensiya yaşında sosial təminatına təsir göstərən faktorlarında və eyni zamanda təbii ki, dövlət büdcəsinin gəlirlərinə təsir göstərir. Əvvəla, Ramil müəllim qeyd etdi, bu yönə işləyən vətəndaşlarımızla bağlı biz əslində təklif edirik ki, həmin vətəndaşlarımızın artımlarının ödənişlərinin kəskin artmaması üçün həmin ödənişlər hesablanan zaman ya minimum əmək haqqı ilə əlaqənin azaldılması və ümumiyyətlə minimum əmək haqqının əlaqənin aradan qaldırılması həyata keçsin. Bu gümrə edirik ki, nəzərə alsaq ki, islahatlar kompleks olaraq həyata keçir və növbəti mərhələdə xüsusən sosial paketin böyünən işləyən sahibkarlara mənfi təsir etməməsi istiqamətində addımların atılacağı istisna olunmur və bununla bağlı biz təkliflərimizi də beyin mərkəzi olaraq hökumətə təqdim etmişik. Amma sözsüz qeyri-rəsmi məşğulluğun məsələsinləşməsi və xüsusən də həm vergidən yayınmanın qarşısına alınması və o cümlədən təbii ki, işçilərin maaşlarının rəsmiləşməsi yalnız özəl sektor və ya dövlət büdcəsinin gəlirlərinin artması baxımından deyil, həm də vətəndaşlarının sosial təminatı baxımından çox vacib. Əslində, minimum əmək haqqının artması, məsələn, hətta qeyri-rəsmi məşğulluqda və ya belə ikili mühasibatlıqda yazılan əmək haqqının da artması anlamına gəlir. Çünki nəticə etibarilə əvvəllər ikili mühasibatda göstərilən rəqəmi hətta artıq ikili mühasibatda da göstərmək mümkündür. Və nəticə etibarilə ikili mühasibatlıqla işləyən və ümid edir ki, o həmin şirkətlərin və sahibkarlıq subyektlərinin sayında da azalmalar olacaq. Çünki son istirahatlar həm də gizli iqtisadiyyatın dövriyyəsinin azaldılmasına xidmət edir. O baxımdan həmin artıq gizli iqtisadiyyatda çalışan vətəndaşlarımızın da bu kontekstdən və xüsusən də əmək haqqı müqavilələrində əmək haqqı az göstərən vətəndaşlarımızın da əslində müqavilədə əmək haqqısının artması müşahidə olunacaq. Həm də pensiya fonduna təsir göstərəcək. Pensiya fonduna ümumiyyətlə məşğulluğun rəsmiləşdirilməsi və gizli iqtisadiyyatı qarşı mübarizəni gücləndirməsi yalnız cari olaraq dövlət büdcəsinin gəlirlərin formalaşması baxımından vacibdir. Təbii ki, fiskal əhəmiyyəti var və hər bir dövlət çalışır ki, dövlət büdcəsindən daha çox vəsait cəlb etsin. Təbii ki, biznesin inkişaf etdirməklə və gizli iqtisadiyyatı minimumlaşdırmaqla. Çünki dövlət büdcəsinin gəlirləri artırsa, bənəsi etibarilə daha çox sosial paket təklif etmək və vətəndaşlarımızın daha çox sosial xidmətlərdən faydalanmasına nail olmaq mümkün olur. O baxımdan təbii ki, bu həm də, amma strateji olaraq vətəndaşlarımız özü üçün vacib. Çünki gizli iqtisadiyyatdan rəsmi məşğulluğa keçmək nəticə etibarilə vətəndaşımızın pensiya təminatı baxımından çox vacib. Yəni, təsəvvür edin ki, bizə müraciətlər olur, vətəndaşlarımız var ki, bildiyiniz kimi son islahatlara görə 2018-ci ilin iyulun 1-nə qədər hətta öz sosial hesabında 1 manat ödəniş etmiş vətəndaşımızın belə 2006-cı ilin yanvarın 1-nə qədər ki olan stajı 25 il götürüb, onlar pensiya almaq hüquqına malik olur. Amma elə vətəndaşlarımız var ki, yəni səhvən ki, 23-24 il işləyiblər, amma gizli iqtisadiyyatı işləyiblər. Bu gün onların əmək pensiyası almasında çətinlik var. Ona görə də əslində hər bir vətəndaşımız üçün də məsələn, rəsmi əmək haqqı və rəsmi iqtisadiyyatda açıq iqtisadiyyatı işləmək çox vacib. Çünki nəticə etibarilə pensiya yaşı çatanda əmək pensiyası almaq imkanı həm də birbaşa onun ödənişlərindən asılıdır. Ramil müəllim, biz bilirik ki, Prezident İlham Əliyevin sərəncamları və sosial paketin ikinci mərhələsinin təsdiqlənməsi Azərbaycanda minimum əmək haqqının MDB ölkələri arasında belə deyək, Azərbaycanın reytinginin yüksəlməsinə səbəb olub. Səhv etmirəmsə, ikinci pillədə qərarlaşıb ölkəmiz. İstərdik ki, bu baxımdan Azərbaycan üçün əhəmiyyətini dəyərləndirək. Siz bu sərəncamların? Ümumiyyətlə qeyd etmək istəyirik ki, hansı yönündən baxsam bu sərəncamlar Azərbaycan üçün çox əhəmiyyətlidir. Xüsusən də bu vətəndaşlarda Azərbaycan vətəndaşı, onların rifah halının yaxşılaşdırılması əsas götürülüb və hər hansı bir neqativ cəhət tapmaq mümkün deyil. Təbii ki. Hətta tənqidçiləri də bu və digər şəkildə sərəncamı dəstəkləyirlər, çünki vətəndaşa xidmət edir. Azərbaycan vətəndaşının rifah halının yaxşılaşdırılmasına xidmət edir. Eyni zamanda
minimum əmək haqqının artırılması, bununla yanaşı əmək pensiyalarının minimum məbləğinin artırılması və oktyabrın 1-də növbəti dəfə artımı nəzərdə tutulur. Olur. Bu addımların hər biri Azərbaycan Respublikasında insanların alıcılıq qabiliyyətini yaxşılaşdıracaqdır və hazırki hesablamalara görə Rusiyadan sonra MDB məkanında Azərbaycan alıcılıq qabiliyyəti paritet indeksinə görə ikinci yerdədir. Bunun özü də ölkəmiz üçün çox müsbət göstəricilərdən biridir və növbəti mərhələrdə daha da yaxşılaşdırılması istiqamətində fəaliyyət göstərilir və müxtəlif sektorlarda ümumiyyətlə həyata keçirilən islahatlar, ölkənin iqtisadi inkişaf tempi bunu deməyə əsas verir. Bayaqdan qeyd elədiyi digər sektorlar, istehsal sektorlarının, həmçinin xidmət sektorlarının da rəqəmlərinə baxanda görürük ki, bu il gözlənilən artımlar nail olunur. Ən son turizm ilə bağlı rəqəmlər açıqlanmışdı ki, bu ilin 5 ayının göstəricilərinə görə 3.7%-lik artım var. Artıq 1 milyondan çox xarici vətəndaş ölkəmizə gəlibdir və bu xidmət sektorunun, turizmə xidmət göstərən sektorlarında inkişafı baxımından çox mühümdür. Çünki 2018-ci ildə də burada artım tempi qorunmuşdur, 2017-ci ildə də və 2019-cu ilin ilk 5 ayının rəqəmləri də onu göstərir ki, bu istiqamətdə də artım var. Tək keçən il 2.6 milyard ABŞ dolları dəyərində o turistlər ölkəmizdə vəsait xərcləmişdir. Yəni bunun özü də ölkəmiz üçün, iqtisadiyyatımız üçün çox mühüm göstəricilərdən biridir. Vüqar müəllim, biz bilirik ki, yeni sosial dövlət modelinə artıq Azərbaycan yaxınlaşır. Bu addımların, bu sonuncu qərarların nə dərəcədə təsiri oldu bu modelə yaxınlaşmağımızda? Təbii ki, 2019-cu il etiraf etmək lazımdır ki, mən sosial paketin və sosial təminatın bir mənalı şəkildə genişləndirməsi və gücləndirməsi ilə kimi yadda qaldı və islahatlar davam edir. Əslində, bir müddət öncə cənab prezident islahatların alternativinin olmaması və eyni zamanda sosial paketin davam edəcəyi ilə bağlı bəyanatı vardı və qısa zamanda artıq biz ikinci sosial paketin təqdimatını müşahidə etdik. Nəsihət bayrından sosial dövlət modeli məhz dövlətin sosial baxımdan vətəndaşın yanında olması və inklüziv inkişafın, yəni vətəndaşın iştirak etdiyi, vətəndaşın faydalandığı iqtisadi inkişafın əldə edilməsi və bu kontekstdə təbii ki, sözə nəzərə alsaq ki, biz islahatları biz istiqamətlər üzrə və ya segmentlər üzrə baxsaq, əsas hədəflərdən biri ondan ibarətdir ki, sosial təminata daha çox ehtiyac olan vətəndaşlarımızın gəlirlərin artmasına nail olmaq mümkün olsun. Yəni səbəblənir ki, minimum əmək haqqı və minimum pensiyadakı artımlar daha çox sosial qayğıya ehtiyac olan vətəndaşlarımız və nəticə itibarilə onların böyük bir qismi birbaşa, xüsusən, yəni təbii ki, minimum pensiya və pensiya məbləği dövlət tərəfindən ödənilən və minimum əmək haqqı ilə bağlı olan əhəmiyyətli hissəsi məhz dövlət sektorunda, yəni dövlət büdcəsindən maliyyələşən vətəndaşlarımızla bağlı. O baxımdan sosial təminata ehtiyac olan vətəndaşlarımızın sosial təminatının gücləndirilməsi əsas hədəf idi, amma eyni zamanda digər sektorlarda, məsələn təhsil sektorunda və digər başqa sektorlarda da əmək haqqı artımları müşahidə olunur. Həssas vacib prioritet sektorlarda, məsələn bizim üçün təbii ki təhsil, səhiyyə prioritet sektorlarda. Bildiyiniz kimi son paket eyni zamanda təhsil sektoruna əhatə edir. Çünki təhsilin inkişafı, insan kapitalının inkişafı Azərbaycan üçün strateji baxımdan çox vacibdir. Ona görə də artıq yeni paketin praktik olaraq paket həm də artıq sektorlara təsir edir. Yəni, əgər biz birinci və ikinci paketdə prioritet sosial təminata ehtiyac olanların daha çox dövlət qayğısından istifadə etməsini müşahidə ediriksə, ikinci paketdə eyni zamanda artıq fərqli sektorlarda çalışan və hətta orta aylıq əməkçisi ölkə üzrə orta aylıq əməkliyə yaxın olan sektorlarda belə əmək haqqı artımları müşahidə edilir ki, bu da nəticə itibarilə xüsusən də vacib prioritet sektorlarda, təhsil və səhiyyə sektoru üçün də hədəf ondan ibarətdir ki, həmin sektorlarda orta aylıq əmək haqqının ölkə üzrə orta aylıq əmək haqqı səviyyəsinin daha üstün olmasına nail olmaq mümkün olsa, o baxımdan düşünürəm son paket məhz bu istiqamətdə atılan ciddi addımlardan biridir və təbii ki, sosial islahatların davam etməsi nəticə etmənin prioritet sektorlarda və xüsusən təhsil və səhiyyə sektorunun çalışanların da sosial müdafiəsinin gücləndirilməsinə xidmət edəcək. Biz bilirik ki, dövlət büdcəsinin artan gəlirləri hesabını siz özünüz də qeyd etdiniz ki, bu xərclər ödənilir. İqtisadi artım və büdcə daxil olmaları artdıqca, yəni bu proses davamlı olacaqmı? Bir də sizin dilinizdən eşidək. Şübhəsiz ki, bu yəni ki, cənab prezident tərəfindən elan olunub, özə dəfələrlə bu ilin əvvəlində bir daha elan olundu ki, bu artımlar davamlı olacaqdır, növbəti mərhələrdə nəzərə alınır və kənarda qalan olmayacaqdır. Bütün sektorlarda çalışan vətəndaşlarımızı əhatə edəcəkdir. Bu günlərim əgər bu
təhsil sektorunu əhatə edirsə, sabah digər sektoru eləcək. Ən ciddi islahatdan biri səhiyyə sektorunda həyata keçirilir və yanvarın birindən bildiyiniz kimi icbari tibbi sığorta tətbiq olunur. O sektorda da ciddi şəkildə artımlar olacaq əmək haqqlarında. Ona görə də məhz bu artımlarda nəzərə alınmır. Bütün islahatda bütün kənarda qalan olmayacaqdır. Cəmiyyətin bütün təbəqələri nəzərə alınıb. İlk olaraq da həssas təbəqələrin daha çox qayğıya ehtiyacı olduğu üçün onlardan başlanılıb, amma digər sahələrə də davam edir. Yəni bura dövlət qulluqçularda da 50% artım oldu. Digər güc strukturlarında çalışanlarda 40% artım oldu digər sektorlarda. Aydındır. Çox sağ olun. Minnətdarıq hər birinizə zərif fikirlərinizi bölüşdünüz. Təşəkkür edirəm vaxt ayırıb proqramda iştirak edirdiniz. Çox sağ olun bir daha. Xatırladım ki, biz bugün Ativ Aktualda günün ən aktual müzakirə mövzusu olan sosial sahədə inqilabi addımların növbəti mərhələsini İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Departament rəhbəri Ramil Hüseyn və İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramovla birgə şərh edirdik. Çox sağ olun ki, bizə baxdınız. Gələn həftənin ikinci günündən etibarən eyni vaxtda daha bir maraqlı müzakirəni vəd edirik. Odur ki, bizi izləməyə davam edin. Salamat qalın.